Milli irsimizin işığında dünən, bugün, sabah. Daşsalnama Müzeyində məhz bu ad altında Abad layihəsinin fəaliyyətinə həsr olunmuş sərgi keçirilib. Sərginin əsas məqsədi Abad layihəsinə qoşulmuş ailələrin əl işlərini nümayiş etdirmək, həm də milli irsin nümunələrini daha geniş auditoriyaya tanıtdırmaqdır. Sərgi Milli Qurtuluş gününün 25 illiyi münasibəti ilə təşkil olunub. Sərgi gördüyünüz kimi Daşsalnamələr Muzeyində təşkil olunub. Nəyə görə buradadır? Çünki bu daş salnamələri də siz baxsaq görərik ki, burada minilliklər boyunca xalqımızın, millətimizin deməli daş üzərində sənətkar əl işlərini görmüş olarıq. Və həmin o sənətkarlıq min illər ərzində bu günümüzə qədər milli irsimiz qorunub saxlanılıb. Bu gün də bu abad və digər dövlətin apardığı digər tədbirlər, layihələrlə davam etdirilir. Sərgidə nümayiş etdirilən fotolar Azərbaycanlı sənətkarlar və dizaynerlərin iş prosesini, həm də onların yaratdıqları məhsulları əks etdirir. Qeyd edək ki, Abad Mərkəzi 2016-cı ildə Prezident İlham Əliyevin fərmanına əsasən yaradılıb. Layihə kiçik ailə biznesinə yardım göstərir və yeni sahibkarlara fəaliyyətinin hər mərhələsində kömək edir. Onlara ailə brendinin yaradılmasından tutmuş məhsulun bazara çıxarılması kimi hər bir məsələdə yardım olunur. Fərəz Sabirqızı, İsmir Əliyeva, Seymur Sahibzadə, CBC.